Nədir problem? Nə idi bu ajiyataj? Dağıstan məsələsi çıxıb. Nə ajiyataj saldılar? Amma millətimiz təhqir olundu. Azərbaycan Rusiya ilə toqquşmalıdır. Prezident Putinlə danışdı, nümayəndələr göndərdi. Yəni təhqir olunmadı mı millətimiz orada? Yox, millətimiz orada. Dağıstanda sərhədi təhqir olunmadı mı? Yox, millətimiz orada başqa bir şey. Təhqir olundu. Amma təhqir necə olunur? Rusiyanın ərazisidir, Rusiyanın qanunlarıdır. Mən Rusiya Azərbaycan polisinə elədiyim ərkönlüyü onu eləyə bilmirəm. Rusiya öz qanunlardır. Mən də ölkəmdə kimsə hansı ölkəm vətəndaş gəlib el eləsə, mən nə etməliyəm? Tədbir görməliyəm də. Ona görə də biz Rusiya ilə bunu bir konflikt mövzusuna çevirərək həll eləmək yerinə orada olan yazıq insanlarımızı sərhəddən buraxma yolunu tapmalıyıq. Getdilər, ilk dəfə 500 buraxıldı, ikinci dəfə 150 buraxıldı. Onda hamı dedi ki, 150-yə mən də daxil olmalıyım. Amma mümkün deyil. İstə-istə oradan buraxılmalıdır. Və bunu da eləyəndə orada biraz oran yerli polislə münaqişə falan, amma onu gətdilər, amma qarışdı işə, müəyyən dərəcədə sərt tədbirlər gördü və Azərbaycanlılar da elə aşağıladı. Amma bu aşağılayıb deyə Rusiya ilə münasibəti pozacaq davranışa bizi sövq elənlər anlayırlar mı neyini ilə? Yəni biz buna bu elə bir riskli dövrdəyik ki, biz bunu danışıqlarla normal qaydada həll eləməliyik. Orada olan polisdən, burada olan polisimizdən gözlədiyimiz davranışı gözləməməliyik. Onun öz dövlətidir. Onun öz dövlətidir, öz ərazisində kim qayda pozursa bunu tətbiq eləyir. Demək istədiyim odur ki, yəni bunu bir müharibə, savaş mövzusuna az qala çevirməyə çalışdılar. Bu demək xoş niyyətlə deyil. Bizə lazım ki, orada sıxıntı çəkən vətəndaşımızı gətirək bura. Onu döyülmədən, söyülmədən, əzilmədən. Amma sən onu da qızışdıranda, onu da pis vəziyyətdə salanda, onu da amonla üz-üzə qoyursan. Budur problemin kökü. Ona görə də bunu bizlər deməsək, çətin olacaqdır. Bunu hamı başlayacaq ancaq xoşa gəlmək üçün kimsə bəhbəh deyəcək, könlü xoş olacaq deyə bunu deyə bilmərik. Biz yalıyıq, biz Azərbaycanın gələcəyində məsuliyyət daşıyan insanlarıq, millət vəkiliyik. Mənə nə var o 5 millət vəkili nəsə deməyəcək, mənim nəyimə lazım? Qoy o reyting qazansın bunun üzərindən. Qoy desin ki, əxvəyə xoş gəldi, filan elədi. Yenə də xalqın sözü olanda mən deyəcəyim də. Yenə də o xalqın dövlətə qarşı, əgər xalqın haqqı pozulursa orada birbaşa yenə mən o sözümü deyəcəyim. Mən ona görə kimdənsə küsmürəm ki, öbür missiyadır, boşdur, bunu eləyəcəyim. Amma elə şey var ki, orada dövlət sədələnirsə, orada dövlətə qarşı çıxmaq yanlışdır. Fatih Bey və dəyərli tamaşaçılarımıza...